İşğalçı Ermənistan ordusu 17 oktyabr gecə saat 1 radələrində döyüş bölgəsindən tamamilə kənarda yerləşən Azərbaycanın ikinci böyük şəhəri olan Gəncəyə raket zərbələri endirməsi nəticəsində İndi olan məlumata görə 13 nəfər həlak olub, 48 insan yaralanıb. Axtarış, xilas etmə əməliyyatları hələ də davam edir. Erməni terroruna baxmayaraq, gəncəlilər düşməndən qorxmurlar. Ermənistanın insanları qorxutmaq və xof yaratmaq niyyətinin baş tutmadığını bildirirlər. Hər kəs qəzəblidir, hər kəs düşmana qarşı qəzəblidir və bu baş verən hadisələr bizi qətiyyən qorxutmur. Özünüz də gecə şahidi olduğunuz ki, mülkü vətəndaşlar nəinki qorxmaq, hadisə yerinə axın edirdilər. Heç polislər onları buradan kənarlaşdıra bilmirdilər. Gəncə cəmatı ayaqdadır, hər kəs Ali Baş Komandanın ətrafında sıx birləşibdir. Biz Ali Baş Komandanımızın bir əmrini gözləyirik və ümidimiz və inancımız da odur ki, qısa bir müddətdə tamamilə ermənilər, Erməni terroristləri, muzlu əsgərləri işğal altına olmuş torpaqlardan çıxarılacaqdır və bizim məcburi köçkünlərimiz, qaçqınlarımız o torpaqlara qayıdacaqdır və o zaman hər bir şəhidimizin ruhu şad olacaqdır. Buna baxmayaraq, əhalimiz nikbindir, əhalimiz arasında o qədər də belə vahimə, panik uymaq yoxdur və bu ermənilər bir daha Azərbaycanın şəhərlərini, xüsusilə qədim gəncənin atıcı tutması bir daha onu göstərdi ki, bundan heç bir sivil qaydalara uyğun gəlmir, bundan heç bir danışıqa getmək olmaz, yalnız bundan zor güc dilinə danışmaq lazımdır. Ondan görə möhtərəm cənab prezidentimizin verdiyi bəyanatları ermənilərə qarşı etdiyi çıxışlar tam dəstəklədik və bu işdə Azərbaycan əsgərlərinə, Azərbaycan ordusuna Allah kömək olsun deyirik. Mən yaxşı başa düşürəm və Gəncə əhalisi də yaxşı başa düşür, Azərbaycan xalqı çox gözəl başa düşür ki, ermənilər son canını verməkdədir. Erməni tayfası, erməni xalqı son canını verməkdədir və Paşinyan özü də yaxşı bilir ki, bu müharibənin sonunda mütləq və müddət məğlubiyyətə məhkumdur. Ona görə də çılğına dönüb və Azərbaycanın sivil ərazilərinə, Azərbaycanın infrastrukturuna ateşlər yağdırırlar və Azərbaycanda itkilərə səbəb olmağa çalışırlar, amma sonunda onsuz da məqlubiyyətə məhkumdur. Çünki Azərbaycan xalqı, mən yenə də qeyd edirəm ki, heç bir zaman olmadığı qədər böyük güclüdür. Azərbaycan dövləti tarixin heç bir dönəmində olmadığı qədər çox güclüdür.